gelmiş mi çatmış o kamera? Yer takmışam yukarıda. Arası mekaniyede. Aşağısı da var. Kremi atmışam baladı sürüşen ya. Çöreğimiz. Patik kamerası. Yumurta götürmüşam. Bu defa abartılı eləməmişam. Birinci defa etkisinde görülmüşüm. Pomidordu. Xiyarını. Yumurtadı. Kaynatmış. Timers. Burada yenə də timers, adına razı çay. Ona heç nə yətirməmişəm, yadımdan necə çıxır. Millət də orada. Qeynar çayımız var. Təbiyyətin boynunda. Ay, ləzzət, ləzzət. Qeynar çay. Onu biraz meyilir. Qeymişəm, şort qeym. Ayaqlarım qalıb bayırda. Gəlir öz üçün. Gəlir, biraz tez çıxmaq olaraq nəyə görə? Əsas səbəblərindən biri havadır. Həm, necə deyim, həm havadır, həm də tək olmağımdır. Əgər yanımda adam olsaydı, biraz gec gedə bilərdim. Mənzərə əvvəl, ləzzətlərdə gəlməyə dəyər bir yerdir. Mənzərəsi qəşəyindir, gölü qəşəyindir, bizdə əsr o, necə deyim, şəkillərdə görürəyək. Belə qəşəyindir, mənzərlər, nə bilim, dağın ətəyində, ağaçlar falan da çox qəşəyindir. Tək olmasaydı, biraz gecəyəm. Gəlməyə hələ ki tək gedirəm. Gəlməyə istəyən çox, gələn yox. İkinci dəfədir. Mən də deyim ki, bugün nə qədər bu sürgənin qızımda resimlərini yolmaşımdan gəlmişdim. Yarıya qədər yarıda ondan biz altıçda gəlmişdim. Dəfəyəcəyə gələdir altıçda. İnşallah gedəməli avtostop olacaq. Solumuz açıq olsun. Birazdan yenə çəkəcəm. Daha arxada qalan yox. Daha da içəndə belə gedən yox. Arxamızda qaldı. Burada qurbanın belə deyərim, həm girişi mən tərəfdən də çıxışıdır. Belə görə bilərsiniz. Qurbanın
Sən rəmiyyəmsə ikinci gedir, bir də qabağına da bulamaz. Bugünkü...